Və dövlət qulluğuna qəbuldan danışacağıq iş yerindən danışmışkən. Bilirsiniz, son vaxtlar müraciət edənlərin sayının azalması ilə bağlı məlumatlar gəlir. Hətta hazırlaşanların da sayı azalıb deyirlər. Biz də niyəsini araşdırdıq ki, niyə belə olub? Son bir ildə dövlət qulluğuna qəbul olanların sayında azalma müşahidə edilir. Ekspertlər qəbul üçün imtahanların daha az keçirilməsini müxtəlif səbəblərlə əlaqələndirirlər. Birinci azalmanın səbəbi imtahanların ödənişli ilə bağlıdır. 2016-cı il aprel ayına qədər ölkədə keçirilən dövlət qulluğuna imtahanlar tamamilə ödənişsiz idi və hər kəs istədiyindən qədər imtahanlarda iştirak edə bilərdi. Hal-hazırda, yəni imtahanların kateqoriyasına görə 100 manat civarında imtahanda iştirak üçün bir dəfəlik ödəniş tələb olunur. Ekspert Kamran Əsədov deyir ki, son illərdə test tapşırıqlarının ağırlıq səviyyəsi də çoxdur. Daha çox nəzəri biliklərin yox, praktiki biliklərin yoxlanılmasıdır. Nəzərə alsaq ki, bu şəxslər dövlət qulluğunda heç vaxt çalışmayıblar və onların bu sahə üzrə praktiki bilikləri yoxdur. Daha çox vəzifəyə təyin olunandan sonra görülməli işlərlə bağlı, eyni zamanda dövlət qulluqçusunun görə biləcəyi işlərlə bağlı test tapşırıqlarından belə deyək ki, biliklər yoxlanıldığı üçün İmtahan iştirakçıları o qədər uğurlu belə deyək ki, nəticə əldə edə bilmirlər. Son illərdə 14 minə yaxın vəzifə üzrə müsahibə elanı verilib. Bu müsahibələrdən müvəffəqiyyətlə keçmiş 3902 namizəd dövlət orqanlarında vakant olan inzibati vəzifələrə təyin olunub. Lakin ekspertlər bu rəqəmlərin də çox az olduğu qənaətindədir. Elçin əfəndinin fikrincə dövlət orqanları bəzən vakant yerləri gizlətməyə çalışır. Bunun da təbii ki, başlıca səbəbi bəzən yaşlı məmurlar, hansı ki yaş həddi tamam olmuş, yəni 50, 55, 65 yaş üzərində olan məmurlar var ki, məsələn onlar vəzifəsini dəyişmək istəmirlər. Və xüsusilə də təəssüflər olsun ki, biz 65 yaşın üzərində, hansı ki əmək qabiliyyəti başa çatmış, yəni əmək qabiliyyətinə xitam verilmiş məmurların, dövlət qulluqçularının vəzifədə qalmalarını müşahidə edirik və bunun da qarşılığı olaraq əlbəttə dövlət qulluğuna vakant yerlərinin sayı az göstərilir. Bir sıra dövlət qurumları vakant yerlər çıxarmırlar və vakant yerlər yalnız öz daxili qaydalarında qəbul üçün həyata keçirilir. İkincisi, çox təəssüflər olsun ki, test mərhələsində yüksək balla keçən namizədlər sonradan müsahibə mərhələsində komissiyanın obyektiv olmayan qərarları ilə kəsilir və aşağı bal yazılır. Burada da bir çox hallarda həmin dövlət qurumları özlərinə lazım olan şəxslərin işə qəbulunu həyata keçirməkdə maraqlı olurlar. Dövlət İmtahan Mərkəzindən bildirilir ki, mütəmadi olaraq dövlət qulluqçularının reyestri araşdırılır və daxil edilmiş məlumatları təhlil olunur. Əgər dövlət orqanlarında mövcud olan vakant dövlət qulluğu vəzifələri barədə mərkəzə məlumatın verilməməsi halları müəyyən edilibsə, onda qanunvericiliyə uyğun olaraq tədbirlər görülür, o cümlədən həmin vəzifənin tutulması barədə müvafiq qərarın verilməsi üçün dövlət orqanlarına müraciət ünvanlanır. Qeyd edək ki, 2018-ci ildən indiki müddətə qədər Dövlət İmtahan Mərkəzi tərəfindən dövlət qulluğuna qəbul üçün 36 test imtahanı keçirilib və bu test imtahanlarında 33 minə yaxın insan iştirak edib. Onlardan 11276 nəfəri uğurlu nəticə göstərib və sertifikat əldə edib.